Silah səslərinin susmadığı bir digər bölgəyə nəzər salaq. Rusiya ordusu Ukraynaya hava zərbələri endirib. Donbasda hərbi aerodrom infrastrukturu və enerji kompleksi raket və PUA hücumuna məruz qalıb. Poltava vilayətinin Kremenchuk şəhərindəki enerji infrastrukturuna da zərbələr endirilib. Yaralıların olduğu bildirilir. Bundan başqa Xersonda yaşayış binaları atəşə tutulub. Mülki obyektlərə ciddi ziyan dəyib. Ukrayna prezidenti Volodimir Zelenski Rusiyanın bütün sülh təkliflərini rədd etdiyini açıqlayıb. Putin bütün Ukraynanı istəyir. O, Rus imperializminin məhsuludur. Bu düşüncə ilə formalaşıb. Bu müharibə dayandırılmalıdır. Ancaq Putin qulaq asmır. Biz mütləq reaksiya verməliyik. Beynəlxalq sanksiyaların Rusiyaya təsirli olması üçün yeni tədbirlər görəcəyik. Həm diplomatik zərbələr üçün, həm də cəbhə xəttində Rus hərbiçilərinin qarşısını almaq üçün daha çox resurs ayıracağıq. Ən nəhayət, bəzi vəzifəli şəxsləri dəyişəcəyik.